üçün ailə həyatı qursalar da, bəzən o ailəni qoruyub saxlamaqda çətinlik çəkirlər. Bir balaca çətinlik yaşandı, qərar ayrılıq olur. İndi dolanacaq da çətindir. İndi cavanların bir günahı da odur ki, iş yoxdur, gəzirlər, evi dolandıra bilmirlər. Valla qızım, mən deyə bilərəm ki, indiki gənclərin boşanması heç nədən istəyir. Heç nədən. Amma mənim fikrimcə, aradakı uşağa görə ağzını da şirin eləyib, istəyir həyat yoldaşı, arvad, istəyir kişi. İkisi bir-birin başa düşüb, axara qədər də yaşamalıdır ki, ortada uşaq var. Böyükdə özünün gəşirlərə gedir. Nə bilirsən, qabaqdan sənin qarşına çıxan nə olacaq, kim olacaq? Qadınlar müəyyən müddətdən sonra, uşaqlar olandan sonra müstəqillik yaşamaq istəyir. Çox yanlış bir duyğudur, yanlış bir hərəkətdir. Münasibəti qoruyub saxlaya bilmirlər ailə münasibətin. Yəni, bu mütləq boşanmaya gətirib çıxaracaq. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin rəsmisi Aynur Veysəlova Abbasova bildirir ki, Azərbaycanda ailələrin ayrılmasına səbəb bəzən maddi sıxıntı göstərilsə də, amma bu belə deyil. Birinci yerdə dayanır insanların, yəni nigaha girən kütüklərin, xasiyyətlərinin uyğun gəlməməsi. Sonraki yerdə dayanır reproduktiv sağlamlıq problemləri, xüsusilə qadın və yaxud da kişilərdə sonsuzluq problemləri, ailə daxili münasibətlərinin düzgün tənzimlənə bilməməsi. 2015-ci ildə 12.764 boşanma halı olub, 2016-cı ildə 13.114 boşanma halı qeydə alınıb, 2017-ci ilin 11 ayı üçün isə 13.345 boşanma halı qeydə alınıb. Boşanma prosesində tərəflər arasında bir çox problemlər və mübahisələr yaranır. Həyatlarını ayıran insanların əsas problemlərindən biri də və başlıca səbəb aliment məsələsi olur. Ümumiyyətlə, qanunvericilik tələb edir ki, məhkəmə alimenti müəyyən edərkən hər iki tərəfin maddi vəziyyətini nəzərə alsın. Məhkəmə aliment ödəyəcək şəxsin maddi vəziyyətini nəzərə alaraq daha aşağı məbləğ müəyyən etməyə haqlıdır. 2018-ci il yanvar ayının 1-dən etibarən uşaqlar üçün yaşayış minimumu 154 manat müəyyən edilib və məhkəmələr də bir qayda olaraq yaşayış minimumu götürürlər və o məbləğdə aliment müəyyən edirlər bir uşaq üçün. Əslində, bütün evlənən şəxslər öncədən bilməlidirlər ki, boşanma nəticəsində ailəyə ciddi şəkildə ziyan dəyir. Şübhəsiz ki, evlilikdən boşanmaya keçid müddəti çox çətin və stresli olur. Amma unutmayaq ki, ailə qiymətlidir. Ailədə nə qədər çətinliklər olursa olsun, birlik və xoşbəxtlik ailənin daimi rəmzidir. Həyat tənha çəkilməz. Gəlin daima ailəmizin qədrini bilək və xoşbəxt olaq. Xəyalə Həmid, Süphan İsmayılov, OTV.